Uzun sürən fasilədən sonra Azərbaycanda xəbər saytlarının bloklanması prosesinə başlanıldı. Belə ki, aprelin 8-i axşam saatlarında müstəqil xəbər portalı olan Argument AS saytına ölkə ərazisinə giriş məhdudlaşdırılıb. Argument AS-ın baş redaktoru Şəmsəd Ağa verdiyi açıqlamada bildirib ki, saytın bloklanması ilə bağlı redaksiyaya rəsmi və ya qeyri-rəsmi xəbərdarlıq daxil olmayıb. Yeni Nəsil Jurnalistlər Birliyinin sədri Arif Əliyev Kanal 13 açıqlamasında bildirib ki, kütləvi informasiya vasitələrinə qarşı təzyiqlərin artması ölkə daxili ictimai-siyasi proseslərlə bağlıdır. Mən düşünürəm ki, biz yaxın vaxtlarda nə qədər də acınacaqlı olsa da belə faktların bir neçəsinin şahidi olacaq. Kütləvi informasiya vasitələrinə təzyiqlərin bir qanaddan artmasının və məncə bu ölkədəki daxili siyasi vəziyyətlə və ölkədəki bu müəyyən dəyişiklərin həyata keçirilməsi cəhdindən siyasi müstəvidə asılıdır və təbii ki, buna müqavimət göstərən tərəflər, buna müqavimət göstərən hakimiyyət nümayəndələri bu cür faktlardan görünür istifadə edəcəklər. Çünki birinci hal deyil, son vaxtlar ümumiyyətlə hüquqların məhdudlaşdırılması sayəsində bu cür addımlar. Konkret deməli, saytın fəaliyyətinə məhdudiyyət qoyulmasına çox eybəcər bir ifadədir, son vaxtlar dilimizə düşüb, filan şeylər məhdudlaşdırılır və s. Faktiki qadağalardır. Bunlar qadağalardır, qadağaların formalardır, senzuranın formalardır və çox təəssüf ki, indiki halda bu senzura yarı qanunu əsasda tətbiq olunur. Yarı qanununa görə deyirəm ki, söhbət bir neçə il bundan əvvəl informasiyalaşdırma haqqında qanuna olan əlavədən və dövlət orqanına, icra orqanına faktiki olaraq deməli, kütləvi informasiya vasitələrinin fəaliyyətini məhdudlaşdırmaq hüququnun verilməsindən, özdə rabitə nazirliyinə, hansı ki, texnoloji məsələlərlə məşğuldur, hüququnun verilməsindən bağlıdır. Düzdür, o qanunda müəyyən şərtlər qoyulur. Bunun üçün məhkəməyə müraciət olunmalıdır və s. icazə alınmalıdır. Bax, bu da elə o yarı qanunu dediyim məsələnin deməyinin səbəbidir. Çünki məndə olan məlumata görə hər halda qadağa tətbiq olunanda hələ məhkəmə qərarı bu barədə yox idi. Və bu praktika geniş yayılıb. Mən sizə deyim, ümumiyyətlə, söhbət ondan gedir ki, əgər qanunvericilikdə hansısa orqana o qanundan yan keçmək, onun üstündən keçmək şansı verilirsə, o bu şansı mütləq reallaşdıracaq. Çünki bir vaxt var idi ki, Azərbaycanda, elə də uzaq vaxt keçmiş deyil, Azərbaycanda 40-a qədər bu cür deməli, saytın fəaliyyətinə məhdudiyyət qoyulmuşdu və sonradan deməli, o qərarların böyük əksəriyyəti dəyişdirildi. Arif Əliyevin fikrincə, Avropa İttifaqı ilə Azərbaycan arasında tərəfdaşlıq sazişinin imzalanması ərəfəsində bu cür xoşa gəlməz hadisələrin baş verməsi təsadüfü deyil. Hakimiyyət xeyli vaxtdır ki, vahid bir qüvvə şəklində qəbul olunmur. Mən kimin yaxşı, kimin pis, kimin daha az korrupsiyoner, kimin daha çox korrupsiyoner olması məqamından çıxış eləmirəm, mübarədə demirəm. Söhbət ölkənin siyasi orientasiyasından və siyasi gələcəyindən gedir. Bu çox mühüm və çox iri məsələdir. Və sizin xatırlatdığınız Avropa ilə genişləndirilmiş deməli, əməkdaşlıq sazişinin imzalanması da həmin orientasiya, həmin gələcəyə ünvanlanmış bir məsələdir. Xatırladaq ki, qonşu ölkələrdə belə inteqrasiya prosesində hansı çox ağır faciəvi hadisələr baş verdi. Azərbaycanın bu barədə kənarda qalacağını düşünmək düzgün deyil və belə cəhdlər, belə təzyiqlər həm kənardan bunun bağlanmasını istəməyən qüvvələr tərəfindən, həm də onların uzun illər özlərini Azərbaycanda çox yaxşı hiss eləyən tərəfdaşları, partnyorlarım deyim tərəfindən olacaq əlbəttə. Və
Və mən düşünürəm ki, bizim gördüklərimiz, hansı saytın bağlanması, bir insanın tutulub saxlanması və s. bunlar üzdə görünən, bizim gözümüzə görünən və hiss elədiyimiz müqavimətlərdir. Əlbəttə o müqavimət var, o müqavimət ciddidir, o müqavimət yalnız ölkənin daxilində hansısa, belə deyək, Rusiyanın xoşlayan, yaxud İranın xoşlayan və s. insanların təkcə öz fəaliyyəti deyil, bu sistemləşdirilmiş bir müqavimətdir. Və buna görə də mənə elə gəlir ki, bu məqamda Azərbaycanın bilavasitə deməli rəhbərliyi, Azərbaycanın bu prosesə tərəfdar olan hakimiyyətdəki hissələri olduqca həssas olmalıdırlar və bacardıqları qədər qətiyyət nümayiş elətdirməlidirlər, o cümlədən bu cür faktlara, faktlarla da bağlı. Çünki əgər çox alt qatda gedən ağır proseslər xalqın, cəmiyyətin gözündən bir o qədər hələ də görsənmirsə də, o, bax belə üzdə görünən deməli, faktlarla öz nəticəsini çıxardır və ona görə də öz münasibətini qurur. Odur ki, bunlara xırda şeylər kimi baxmaq da o qədər düzgün deyil. Çünki belə həssas məqamlarda ictimaiyyətin o prosesi dəstəkləməsi, xalqın inamı, cəmiyyətin inamı çox mühüm deməli, əhəmiyyət kəsb edir. Xatırladaq ki, 2018-ci il avqustun 8-də Səbail rayon məhkəməsi Rabitə Nazirliyi yanında elektron təhlükəsizlik mərkəzinin məhkəmə müraciəti əsasında Argument az saytının bloklanması barədə qərar qəbul etmişdi. Amma 2 gündən sonra Apellyasiya məhkəməsi bloklanma haqda qərarı ləğv etmişdi.